Hesabata əsasən Azərbaycan ötən ilə müqayisədə bir pillə irəliləyərək 63-cü yerdə qərarlaşıb. Təbii ki, burada vətən müharibəsindəki zəfər böyük rol oynayır. Ordumuzun sadəcə 44 günə qazandığı möhtəşəm qələbə nəinki statistik siyahlara, dünya hərb təcrübəsinə də öz təsirini göstərdi. Hərbi texnikasının böyük hissəsi Bakıda Qənimətlər Parkında olan Ermənistan ordusu siyahıda 100-cü yerdədir. Qardaş Türkiyə isə bir il əvvəl tutduğu 11-ci yeri qoruyur. Məncə bu daha başlangıç. Önümüzdəki süreçtə inşallah Azərbaycan Silahlı Qüvvətləri caydırıcı güc olaraq sadəcə bulunduğu bölgədə deyil, o geniş bir coğrafyada etkisini hissettirecektir diye düşünüyorum. Çünkü zaten Türk Silahlı Kuvvetleri ile Azerbaycan Silahlı Kuvvetleri arasında da yürüyen yoğun bir kardeşlik ilişkisi var. Ve bu iki ordunun alacağı tutum ve davranış diğer Türk devletlerine de örnek olacaktır. Ve bölgede artık bir Türk varlığının ve gücünün hissedilir olmasını sağlayacaktır. Azərbaycanın yüksək hərbi potensialı regional enerji layihələrinin mühafizəsi, Avropanın enerji təhlükəsizliyinin qorunması kontekstində də önəmlidir. Azərbaycan, Türkiyə və Gürcüstan arasında hərbi əməkdaşlıq 2014-cü ildən başlayıb və bunun da öz izahı var. Hər şeydən əvvəl bizim aramızda strateji tərəfdaşlıq var. İkincisi, bizim vacib enerji layihələrimiz var və Gürcüstan Xəzər enerji resursları üçün dəhliz rolunu oynayır. Bu infrastrukturun mühafizəsi çox vacibdir. Düşünürəm ki, üç ölkə arasında hərbi əməkdaşlıq kifayət qədər məntiqlidir. Hesabatda daha bir diqqət çəkən məqam Pakistanın əldə etdiyi irəliləyişdir. Son bir ildə 5 pillə yüksələn Pakistan Silahlı Qüvvələri siyahıda 10-cu yerdədir. Dünyada güc balansı dəyişir. Bu, ötən illə müqayisədə siyahıda baş verən yer dəyişmələrdə də özünü göstərir. Məsələn, Fransa və Böyük Britaniya bir il ərzində 7-ci və 8-ci yerləri qorusalar da, qitənin əsas oyuncularından olan Almanya 13-cü yerdən 15-ci yerə geriləyib. Ukrayna isə 27-ci pillədən 25-ə yüksələrək irəliləyiş əldə edib.